Gəlin son təqdimatdan öyrəndiklərimizi ümumiləşdirək. Tutaq ki, mən $5 borc aldım. $5 borcum var. Deməli, bu mənim əsas sərmayəm sayılır. R borc aldığım faiz dərəcəsinə bərabərdir. Bunu 100% R kimi də yaza bilərik. Borc alacağım isə, yaxşı, bilmirəm, T-il. T-ilin sonunda nə qədər borcum olduğunu bilmək üçün sadə və mürəkkəb faizlərdən istifadə edərək tənliklər quraq. Gəlin ilk öncə sadə nə edək? Deməli, T 0 olduqda da bu bizim toyuğumuz olsun. Borcum nə qədər olacaq? Bu düzdür, çünki borcu dərhal qaytaranda sadəcə P borcum olacaq. T 1 olduqda P üstə gəl faiz. Buna pulun icarə haqqı kimi baxa bilərsiniz. Və R vur P. Əvvəlki misalda o 10% idi. P 100 idi. Yəni, 1 illik borc almaq üçün $10 ödəməli idim. Və mən $110 qaytarmalı oldum. P vur 1, üstə gəl R ilə eyni olacaq. Elə deyilmi? Çünki sadəcə 1 P üstə gəl, R P istifadə edə bilərsiniz. Bəs 2 il sonra nə qədər borcumuz olacaq? Hər il daha bir R P ödəyirik. Elə deyilmi? Əvvəlki misalda $10 fərqli idi. Beləliklə, hər il əsas sərmayəmizdən yalnız 10% ödəyirik. Deməli, 2 il sonra P üstə gəl, RP. Hansı ki, 1 ilə olan borcumuz sonra isə daha bir RP əlavə edirik. Və bu P vur 1 üstə gəl 2 R-ə bərabər olur. P-ni mötərizə xaricinə çıxartsaq, 1 üstə gəl R. Üstə gəl R alırıq. O da 1 üstə gəl 2 R-ə bərabər olur. Üçüncü ildə bizim borc olduğumuz daha 2 il qalır. P üstə gəl, RP, üstə gəl, RP. Tutaq ki, R 10% və ya 50%-dir. Üstə gəl, RP. Bu da 1 üstə gəl, 3 R-ə bərabərdir. Nəticədə T il sonra nə qədər borcumuz olur? P vur 1, üstə gəl, bu T R olacaq. Bunu dəyişə bilərik, çünki hər il P R ödəyirik və T illəri bildirir. Buna görə də məna kəsb edir. Əgər mən borc götürürəmsə, gəlin ədədlərlə işləyək. Sizə bu üsulu məsləhət görürəm. Yalnız düsturları əzbərləməməlisiniz. Əgər 15 il üçün 15% sadə faizlə $50 borc alsaydım, ya da deyək ki, 20 il ərzində, 20 ilin sonunda mən $50 vur 1 üstə gəl 20, vur 0-dan %15 qədər borclu olardım. Düzdür? Bu $50 vur 1 üstə gəl 20 vur 0-dan %15 neçədir? 3-dür, düzdür, düzdür. Deməli 50 vur 4. 20 illik borc almaq üçün $200 edir. 20 il ərzində 15% ilə $50 ödəsək, ümumi $200 ödəməli oluruq. Beləliklə, gördükləriniz sadə faizlə idi və onun düsturu bu idi. Gəlin eynisini mürəkkəb faizlə edək. Bunları silək. Belə silmək istəmirdim. Belə. Mürəkkəb faizlə birinci il eynidir. Biz sadə faizlə olan nümunəni əvvəlki videoda gördük. Borc aldığım P üstə gəl, RP və bu da P vur 1 üstə gəl, R-ə bərabərdir. Yaxşı. İkinci il isə mürəkkəb və sadə faizlər arasındakı fərqdir. Sadə faizlə biz yenə bir RP ödəyirik və 1 üstə gəl, 2 R alınır. Mürəkkəb faizdə yeni bir sərmayə yaranır, düzdür. Əgər bu yeni sərmayədirsə, biz bir üstə gəl, R vur bunu ödəməyə hazırıq, düzdür. Bizim əsas sərmayəmiz P idi. Bir ildən sonra biz bir üstə gəl, R vur əsas məbləğ, vur bir üstə gəl, R ödəyirik. İkinci ilə keçmək üçün biz birinci ilin sonunda yaranan borcu ödəməliyik, hansı ki P vur bir üstə gəl, R-dir. Sonra bunu R faiz qədər artıracaqıq. Bunu yenidən 1 üstə gəl R-ə vuracaqıq. P vur 1 üstə gəl R kvadratı alınır. Beləliklə gördüyünüz kimi sadə faizdə hər il 1 PR əlavə etdik. Sadə faizdə biz üstə gəl PR-i hər il əlavə edirdik. Əgər bu $50 idisə və bu da 15%-dirsə, hər il $3 əlavə edirik. Bu nə idi? 50%. Biz 7-dən $150 faizə əlavə edirik. Haradakı P sərmayəmiz sayılır. R isə faiz dərəcəsidir. Mürəkkəb faizdə isə borc hər il P vur 1, üstə gəl R qədər dəyişir. Düzdür. Əgər 3 ilə keçsə, biz bunu 1 üstə gəl R-ə vuracağıq.
Üçüncü il borc P vur 1, üstə gəl R-in kubu olacaq. T ildə borc sərmayə vur 1, üstə gəl R üstü T olacaq. Gəlin həmin nümunəyə baxaq. Biz bu nümunədə sadə faizlə $200 borc aldıq. Gəlin mürəkkəb faizlə necə borc alacağımıza baxaq. Sərmayəmiz $50-dır. 1 üstə gəl faiz dərəcəsi neçə idi? 0'dan %15. Biz borcu 20 il üçün götürürük. Bu 50 vur 1'dan %15. Üstü 20'ye bərabərdir. Bunu oxuya bilmədiyinizi bilirəm. Amma icazə verin 20. dərəcə ilə nə edə biləcəyimizə baxın. İcazənizlə Excel cədvəlindən istifadə edəcəyəm və bu sizə aydın olacaq. Əslində, mən daha aydın olsun deyə qələm əvəzinə sıçanı işlətməliyəm. Təsadüfi bir nöqtə seçək. Mən müsbət 1.15-i 20-ci dərəcədə hesablamaq istəyirəm. Siz hər hansı kalkulyatordan istifadə edə bilərsiniz. 16.137 deyək. 50 vur 16.137. 50-yə vurulanda neçə olur? Bunu 50-yə vuraq. $818 edir. İndi başa düşdünüz ki, kimsə sizə kredit verdikdə 20 illik kreditə ehtiyacım var sualını verəcək. Sizə 15%-li borc verə bilərəm. Sadə və ya mürəkkəb faizlə 15% ödəməli olub-olmadığınızı aydınlaşdırmaq çox vacibdir. Çünki mürəkkəb faizlə ödəmək istəsəniz, buna baxın. Yalnız $50 borc almaq üçün bu sadə faizdəkindən $618 çox ödəyəcəksiniz. Təəssüf ki, real dünyada onun çoxu mürəkkəb faizdir. Tək mürəkkəbləşmə ilə kifayətlənmirlər. Hətta hər il, yaxud 6 ayda bir dəfə mürəkkəbləşmirlər. Davamlı maraq göstərərək növbəti bir neçə videoya baxmalısınız və onda E-nin sirrini öyrənməyə başlayacaqsınız. Hər halda hamınızı növbəti videoda görəcəyəm.